çüreylərdə yanıb daşları sındırdı muğam. Haqqa düşmən olanı haqqa tapındırdı muğam. Nə güman eyləmisən ondakı tilsimləri sən, kürü ahıyla qurutdu, salı yandırdı muğam. Muğam dünyamız. Mikrofon önündə verilişin müəllifi Sadə Təhmiraz qızıdır. Salam istəyirli dinləyicilər, Azərbaycan Radiosunun efirindən yenidən sizinlə Muğam Dünyamız proqramında görüşürük. Bugünkü verilişimizdə də Azərbaycan ifaçılıq sənətində öz yeri, öz dəsti xətti olan muğam, xalq mahnı və təsniflərini, eləcə də bəstəkar nəğmələrini xüsusi məharətlə ifa edərək daim sənətsevərlərin yaddaşında əbədi iz salan unudulmaz bir sənətkarımızdan söhbət açacağıq. Belə bilirik ki, bu sənətkarın səsi çoxlarına bəlli olacaq. Amma bir daha xatırladırıq. Bugün Muğam Dünyamız proqramında unudulmaz sənətkar Ramiz Hacıyevi xatırlayacaq. Yem bulutlar damlıyor, saxta laylay, yenə öz yerində yuvarlanır, ay, ay, ay. Fəqəyət nə cəlal var, nə də şühümayay, nə ömrə yazır, nə yaşa dünyaya, yerlərə baxıram, baxçalı bağlıyam, göylərə baxıram, qapsı bağlıyam, çayına İxtiyar sirli soranlığım, əzəldən yaranıb təmaşa dünya yayda da xaycanmar. Yerlərə baxıram, çalı bağlıyam, göylərə baxıram, qapsı bağlıyam, çayına öyat ixtiyar sirli soraqlıyam, əzəldən yaranıb təmaşa dünya yayaman hayda da. Bir də görürsən ki, yaxşılan solu, düşünən bir beyin, bir toprağ olur. Bir yanda oyanar, bir yandan boşalır, bir yandan doluyor. Sivrini verməyi sirdaşa dünya, yayaman ayda, yayaman əzəldən belədir, çünki kainat cahan daimıdır, ay aman ey dad, ey dad, ey dad, cahan daimıdır, ömür emanat, əldən ələ keçir vəfasız həyat, vurgun gəldi getdi, sən yaşa dünya, ayar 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 ayar
Bəli, Ramiz Hacıyev neçə-neçə gözəl ifaları ilə dinləyicilərin qəlbində özünə yer tapıb. Bu sənətkarın özünə məxsus oxu tərzi vardı. Onun repertuarından elə mahnılar var ki, bugün də həmin nəğmələr səslənəndə ötən illərin sənətsevərləri, pərəstişkarları dərhal Ramiz Hacıyevi xatırlayırlar. Sənətkarın anadan olmasının 80 illik yübləyinə həsr etdiyimiz bugünkü xatirə verilişində də biz Ramiz Hacıyevin məlahətli səsini və onun repertuarından yadda qalan gözəl nəğmələri dinləyicilərimizə təqdim edəcəyik. Təbii ki, həmişə olduğu kimi istəhli dinləyicilər veriliş boyu yenə unudulmaz sənətkarın ömür kitabından bəzi səhifələri vərəqləyəcəyik və onun haqqında xatirələri sizə təqdim edəcəyik. Azərbaycan Radiosu. Bugün studiyamızın qonaqları var. Onlar bu xatirə verilişində öz ürək sözləri ilə, xatirələri ilə sanki Ramiz Hacıyevin yaradıcılıq yoluna bir körpü salacaqlar. Və çox böyük məmuniyyətlə mən qonaqlarımızı təqdim etmək istəyirəm. Respublikanın əməkdar artisti, hörmətli sənətkarımız Gözəl Tarzən, Mədəniyyət və İncəsənət Universitetinin dosenti Vamiq Məmmədəliyev. Və bir daha Respublikamızın əməkdar artisti, hörmətli sənətkarımız Qaraxan Behbudov. Xoş gəlmişsiniz studiyamıza. Sağ olun. Təşəkkür edirik ki, bu sənətkarı anmaqda bugün siz bizə bələdçi olacaqsınız. Odur ki, mən elə Vamiq müəllimdən başlamaq istəyirəm. Niyə Vamiq müəllimdən başlamaq istəyirəm? Əlbəttə, Ramiz Hacıyev unudulmaz bir sənətkardır. Və mən də bu sənətkarı tanıyırdım. Onun haqqında hətta bizim
radio verilişlərimiz də olmuşdu. İndi yeri gəldikdə biz o verilişlərdən istifadə edəcəyik. Lent yazısı kimi Ramiz müəllimin öz sözün söhbətini də eşidəcəyik. Amma bu verilişin yaranmasında və Ramiz Hacıyevin xatırlanmasında Vamiq müəllim etiraf etməliyəm ki, sizin zəhmətiniz çox oldu. Borcunuz yəni bu zəhmətin başlıca mənbəyi bu ideyanın verilməsidir ki, yəni siz belə bir ideyanın təşəbbüskarı oldunuz. Ramiz Hacıyevi necə tanıyırdınız? Sizin üçün o hansı cəhətləri ilə unudulmazdı? Ramiz müəllimi mən 60-cı illərdə eşitmişdim o çiçək mahnısı ilə. Doğrudan da bir mahnı ilə dəbə düşmək. Hansı məclislərə gedirdin o vaxt ki, bizə hər şey məhdud halda idi də. Yəni ki, toylarımız yaxşı gedirdi, hər şey qaydada gedirdi, bu şanlıq evləri yox idi. Hamısı həsrətlə birinci radionu gözləyirdi. Çünki televizor çox adamın evində yox idi. Məsələn, şəxsən bizim evimizdə 60-cı ildə televizor yox idi. Ona görə həsrətlə gözləyirdi ki, Ramiz müəllim mahnısını nə vaxt verəcəklər. Ramiz müəllim o səsin gözəlliyi, gözəl səsdir. Səs özü açıq səs, sözləri diksiya aydın. Ona görə bu mahnıyı Ramiz müəllimi xalqa tanıtdı. Ondan sonra Ramiz müəllimin çox lent yazıları deməli ki, o vaxt yazdı deməli ki, Zabuz Seyyah, Mirzə Hüseyn Seyyahı, xal mahnıları, Yaşılbaş Sona bir neçə xal mahnısı. Sonra müəyyən 80-ci illərdə o yazdı rəhmətli Tarzan Hacı Məmmədovla Şur Muğamı. Mərəki, qram plastinka. Yəni, bunlar hamısı. Amma bir şey var ki, Ramiz müəllim öz sənətindən qürrə idi. O gözləyirdi ki, kimsə onu dəvət edəcək. Amma o dövrdə də belə bir xəsiyyət vardı ki, sənətkar yenə özün gedərdin, səni heç axtarmırdılar. Ramizin o səsinin işləyən vaxtı. Ondan çox istifadə eləmək olardı. Onu biraz da həvəsləndirmək olardı. Yəni onun təbliğatı ilə ciddi məşğul olmaq olardı. Əlbəttə yəni olardı. İndi Ramiz müəllim şəhərdə gedəndə onu barmaqla göstərir ki, Ramiz müəllim gedir. Mənim yadımdadır. O çiçək mahnısından sonra. Çox populyar məşhur. Populyar idi, bəli. Sonradan 70-ci illərdə belə oldu ki, mən Ramiz müəllimlə yoldaşlıq elədi. Hətta Ramiz müəllim mən Asif Zeynallı adına musiqi texnikumunu 2 ixtisas üzrə bitirmişdi. Xanəndəlik, kamança. Biz oyla müəyyən konsertlərdə münasibətimiz yaxşı, yoldaşlığı yaxşı, yaxşı, böyük iki yeri bilən el şənliklərində çox iştirak elədik və Ramiz müəllimlə biz hətta doğmalaşdıq. O bizə də gəlirdi, yəni ki, söhbətimiz də tutur, bizim ailəni də yaxşı tanıyırdı. Hətta bir dəfə biz Yevlaqdan gələndə gəldik Ağdaşa, atasıyla görüşdük. May ayıydı, Qızılgülün təzə vaxtı idi. Mənə dedi ki, bir dənə atam üçün bir şey çal, oxusun. Mən çox sevindim. O boyda Veys əmi, böyük xanəndə olub da, o dövrün xanəndələrindən indi. Mən onsuz zabul çaldım. O vaxtı nə telefon var yazmağa, nə bir şey var, o qulaqlarda qaldı. Mən çox sevindim ki, mən bu boyda böyük xanəndə üçün zabul çaldım, o da oxudu da. Yəni ki, Ramiz müəllim kökdən gəlmişdi. Onların, o da orada Ağdaşda demək olar ki, müəyyən sayılan musiqiçilər vardı. Hələ Yağub Məmmədov da orada idi o vaxtı, yəni ki, o dövrlərdə Ağdaşda. Vamiq müəllim, indi gəlin sözü elə unudulmaz sənətkarımızın yenə ifasına verək, onun bir lent yazısını dinləyək. Təbii ki, veriliş boyu söhbətimiz davam olunacaq. Come here!
Əgər icazə versəydiniz, bu Ramiz müəllimin növbəti lent yazısından sonra mən bir qədər onun həyat və yaradıcılığı ilə bağlı dinləyicilərimizə qısa da olsa bir məlumat vermək istəyərdim. Buyurun. Ramiz Veys oğlu Hacıyev 1936-cı ildə Ağdaş rayonunda anadan olub. Atası dövrünün görkəmli xanəndəsi olub. Hətta Seyid Şuşinski Veys Hacıyevin səsini və sənətini bəyənmiş və onu yüksək qiymətləndirmişdir. Bir müddət Seyid Şuşinski kimi ustad bir xanəndə Ağdaşda olmuş və orada fəaliyyət göstərərək Veys Hacıyevlə bu dövrlərdə daha yaxınlaşmışdır. Və bu da sənətkarın xanəndəlik sənətindəki inkişafına müstəsna təsir göstərmişdir. Belə bir mühitdə böyüyən balaca Ramizin də musiqiyə olan həvəsi daha da artır. Və o zamanlar haradasa 12-13 yaşında olarkən o artıq atasından xahiş edir ki, yəni Veys Hacıyevdən onu özü ilə toylara aparsın. Və bu toy şənliklərinin birində Xan Şuşinski balaca Ramizi görür və onun səsini eşidir. O məlahətli səsi eşitdikdən sonra o Veys Hacıyevə deyir ki, bu uşağı mütləq Bakıya aparmaq lazımdır və bu musiqi sənətini davam etdirməlidir. Lakin Ramiz Hacıyev orta məktəbi bitirdikdən sonra atasının məsləhəti ilə Gəncədə Kənd Təsərrüfatı İnstitutuna daxil olur. Amma musiqiyə olan böyük marağı onu bu sahədən çəkindirir və o yenidən, yəni musiqi sənəti ilə məşğul olmağa başlayır. Bu təsadüf edir 52-53-cü illərə. Və həmin dövrlərdə istedad axtarırıq sorağı ilə Respublikamızın bölgələrini gəzən sənətkarlarımız nəhayət gedib Ağdaşa da çıxırlar və Maestro Niyazi burada Ramiz Hacıyevin səsini eşidir. Dinləyir və onun mütləq Bakıya gəlməsini təklif edir. Beləliklə də Ramiz Hacıyev Bakıya gəlir və burada Asif Seynalladla musiqi texnikumuna daxil olur, ustad Seyid Şuşinskidən dərs alır. Və bayaq bu fikir Vamik müəllim qeyd elədi, bir daha təkrar edirəm ki, Ramiz Hacıyev musiqi texnikumunda həm xanəndəlik, həm də kamança şöbəsində oxuyur və müvəffəqiyyətlə bu ixtisasları 1957-ci ildə bitirdikdən sonra o Azərbaycan Dövlət Filarmoniyasına qəbul olunur. Özü də xüsusi bir müsabiqə yolu ilə, hansı ki bu müsabiqədə ustad sənətkarlarımız iştirak edirlərmiş, Qurban Primov, Xan Şuşinski, Şövkət Ələkbərova, Sultan Hacıbəyov. Məhz bu cür sənətkarların məsləhəti ilə o filarmoniyaya qəbul olunur və 25 ildən artıq bir müddət ərzində adı çəkilən ustad sənətkarlarla çiyin-çiyinə Azərbaycan Dövlət Filarmoniyasında çalışır. Və filarmoniyada çalışdığı illərdə eyni zamanda o Azərbaycan Dövlət İncəsənət İnstitutu adlanırdı. İndiki Mədəniyyət və İncəsənət Universiteti. Həmin institutun Mədəni Maarif Fakültəsinə daxil olur və oranda bitirdikdən sonra bir müddət Mədəni Maarif Texnikumunda müəllim kimi fəaliyyət göstərir. Həyatının son illərində, yəni 2003-cü ildən etibarən o bir 2 il Milli Konservatoriya yaranan vaxtı, yəni yeni yarandığı vaxtlar orada da pedaqoji fəaliyyətini davam etdirir. Və nəhayət, yəni bu sənətkar 2005-ci ildə dünyasını dəyişir. Bu Ramiz Hacıyevin həyat və yaradıcılıq yolu haqqında qısa bir məlumat idi ki, mən bu məlumatı çatdırdım. Amma dinləyicilərimizin nəzərinə onu da çatdırmaq istəyirəm ki, bax bu avtobioqrafik məlumatı mənə də məhz Ramiz müəllimin ömür gün yoldaşı Almaz xanım çatdırmışdı. Bilirsiniz, mən bir daha təşəkkür edirəm. Yəni o xanıma ki, o həyat yoldaşının bütün keçdiyi həyat və yaradıcılıq yolunu, hər bir anını unutmadan bax beləcə qələmə alıb bizə təqdim edibdir. Əlbəttə, biz də bunu dinləyicilərimizə, sənətsevərlərimizə deməliyik ki, onlar sənətkarın yaradıcılığı ilə bağlı məlumat əldə edə bilsinlər. Amma çox təəssüf edirəm ki, bizim əlimizdə heç bir lent yazısı yoxdur Ramiz Hacıyevin atası Veys Hacıyevin səsindən. Çünki eşitdiyimizə görə o dövrünün çox görkəmli bir xanəndəsi olub. Hər halda buna çox təəssüf edirik. Belə bir lent yazısı yoxdur. Vamik müəllim, bayaq siz də bunu dediniz. Amma yenə Ramiz müəllimin bir lent yazısını eşitsək, dinləsək, yəqin ki, hər iki sənətkarın, elə həm Veys Hacıyevin, həm Ramiz Hacıyevin ruhları şadılar, bizim də könlümüz xoş olacaq. Əziyyət dostum məndən küyüşdü incidi, ayrılıq yat kimi çıyıqdı yerimdən. Gəldiyi yolları umut bası bindi. Gəldiyi yolları umut bası bindi. O gedib qalmışam hər həsrətində mən. O gedib qalmışam hər həsrətində mən.
Nece nevme komşum nece dilen dost yedi gözüme nece nevme komşum nece dilen dost yedi gözüme elbilelerim yok olur beni gözümün yaşını silebilirim elbilelerim yok olur beni gözümün yaşını silebilirim. Elimde yayan kimi bir cesimine simler haray çekip kırıldı odan simler haray çekip kırıldı odan nece nevme komşum nece dilerim dost yedi gözüme nece nevme komşum nece dilerim dost geldi gözüme gelebilirim ele bilerlerim yok olur beni gözümün yaşını silebilirim ele bilerlerim yok olur beni gözümün yaşını silebilirim dost gidip özüme gelebilirim gözümün yaşını silebilirim. Bugünkü xatirə verilişində iştirak edən bir hörmətli xanəndəmiz var. Bu da Qaraxan Behbudovdur. Əlbəttə, xanəndəlik sənətinin öz keçməkeşli yolları var, öz çətinlikləri var. Burada səsdir, sözdür, zəngövlələrdir. Bütün bunlar bir-birini tamamlamalıdır ki, o xanəndənin ifası tam şəkildə tamaşaçıya, dinləyiciyə çatdırılsın. Mən istəyərdim ki, Qaraxan müəllim, siz Ramiz Hacıyevin yaradıcılığındakı bax bu cəhətləri bir balaca bizim üçün açasız. Yəni dinləyicilərimiz üçün eyni zamanda öz xatirələrinizi söyləyəsiz. Mən 1963-cü ildə Bakıya gəlmişəm. Asosiyonalıya qəbul oldum. İkinci kursdan məni müsabiqə yolu ilə Filarmoniya Salis qəbul elədilər. Mən o dövrdən Ramiz Hacıyevi tanıdım, tanış olduq. Və iş elə gətirdi ki, orada biz başladım işləməyə, qastrollara gedirdik. Ramizlə mən çox qastrol səfərlərində olmuşam. Onun fəaliyyəti elə idi ki, məsələn, o Ağ Çiçək mahnısını ki, oxumuşdu. O səhniyə çıxanda, o zalda oturan tamaşaçılar hamısı o Ağ Çiçək mahnısını oxusun. Sifariş Ağ Çiçək mahnısını, hamısı. Konsertdə oxuyurdu onu. Oxuyandan sonra da alqışlar altında onu səhnədən buraxmırdılar. Konsert tutarından sonra gəlirdilər, təzdənən onun boynunu qucaqlayırdılar, öpürdülər. Ramizin gözəl səsi vardı. Deyən səsdir. Hə, xoşa gələn idi. Həm də Zilxan oxuyan idi. Hər oxuduğu da, nə oxuyurdusa, hamısı da adamın ruhunu oxuyurdu. Ramiz
gözəl sənətkarıdır, gözəl yoldaşıdır. İşlədiyimiz müddətdə Ramizdən mən heç bir kənar söhbət eşitmədim. Yəni bir insan kimi də çox səmimi. Çox gözəl insandır. Qastrolda gedirdik, konsertləri qutarandan sonra ki, qastrolu yekunlaşdırırdıq. Bunda bir darıxma vardı. Darıxırdı ev üçün, ailə üçün darıxırdı. Çox ailəcanlı adam idi. Həm də çox səliqəli adam idi. Giyimi, yerişi, Ramiz çox səliqəli giyinərdi. Çox səliqəli giyinərdi həmişə. Onun xanəndəlik sənətində Qarxan müəllim. Əsas cəhətlərdən bilik özünü müşahidə etmək, dəf çalmaq, qaval çalmaq. Çox gözəl. Dəfə də gözəl çalırdı, oxumağı da ki. Əli, bizdə deyərlər xanəndənin əli ilə ağzı düz. Qarxan müəllim, çox yaxşı bir mətləbə toxundunuz. Siz o ailəyə olan münasibətindən danışanda mənim bir ifadə düşdü yadıma. Deyirlər ki, xoşbəxt o insandır ki, səhər işə, axşam evə tələsir. Bilirsiniz, yəni bu fikir bax bu mənada gəlir, özün doğrudur. Doğrudan da Ramiz Hacıyevi xoşbəxt insan hesab edə bilərik. Çünki o sənətinə də çox böyük məhəbbətlə yanaşıb. Yəni siz deyən kimi ailəyə də çox böyük məhəbbətlə yanaşıb. Bəli, məhz öz daxilində işinə, sənətinə, xalqına, evinə, ailəsinə böyük məhəbbəti olan insan heç vaxt unudulmur, həmişə yaddaşlarda yaşayır. Bax, bu mənada Ramiz Hacıyev də daim yaddaşlarda yaşayır və yaşayacaq. Elə gəlin, yenə bu məqamda sözü sənətkarın gözəl səsinə, brilliant yazısına verək, sonra söhbətimizi davam edək. Verilişimizin bu məqamında xatırlatmaq istəyirəm ki, vaxtilə Ramiz Hacıyev haqqında hazırladığımız proqramların birində unudulmaz və ustad sənətkarımız Habil Əliyev
həm Ramiz Hacıyevin özü haqqında, həm də atası Veys Hacıyev haqqında bir neçə ürək sözlərini və xatirələrini söyləmişdi. Elə bugünkü verilişimizdə məqamdır. Artıq bugün özü də xatirəyə dönən Habil Əliyevin bu sənətkarlar haqqında ürək sözlərini və xatirələrini bir daha yada gətirib səsləndirək. Xanəndələr haqqında verdiyiniz verilişlərdə bu saat demək olar ki, çox gözəl bir yerə məqama gəlib çatmışsınız. O, düzdür, mənim yerim bilər. Amma yerim kimi mən danışmayacağım. Həqiqi sənətkarlıqlarından danışacağım. Xanəndə Veys, köhnə xanəndələri sırasında adı belə fəxr ilə çəkilən bir xanəndə idi. Rəhmətli Seyid Şüşünskinin tələbəsi olubdu. Və demək olar ki, köhnə yol, qədim yol, usta yolu Veys ki də çox gözəl səslənirdi. Çox gözəl də tamaşaçılar, dinləyiciləri var idi. O öz növbəsində nə qədər sənəti işlətdirsə, hamısı nətər deyim, həqiqi sənət olaraq xalqını qəbul elədi. Sonra onun bir oğlu Ramiz mənim gözümün qabağında böyüyən uşaq oldu. Mən Veys şeylə uzun illər işləmişəm Ağdaş rayonunda bir yerdə. Toylara getmişik. Mənə Veys ki, dedi ki, ha bir mənim oğlum yaxşı oxuyur, eşidəcək, indi xoşuna gələcəkdi. Bir günü qulaq açdım, çox xoşuma gəldi. Baxdım, gördüm ki, doğrudan da yaxşıdır, bundan oxuyan olacaqdır. Sonra mən Bakıya gəldim, Bakıya bir neçə il qalandan sonra bu Ramiz də gəldi Bakıya. Bakıda buna laf yaxşı qulaq açdım, dərindən diqqətlə qulaq açdım. Gördüm ki, bu doğrudan da gözəl məlahətli səsi var. Və sənətin də demək olar ki, bu sirrlərinə bələddir. Bu, çox gözəl xanəndə olacaq. Gözümün qabağında o mənim böyüdü, gözəl də xanəndə oldu. Çox sevilən bir xanəndə oldu. Əlbət ki, Ramiz ona görə seçildi ki, bu bayağı mahnılardan uzaq bir sənətkar oldu. Oxuduğu şeylər hamısı midli, xanəndə repertuarı idi. Ona görə də onu mən özüm də çox istədim. Ramiz sənətində qəlbli olmadı. Ramizin sənətində kimisə aldatmaq olmadı. Ramiz həqiqi sənət işlətdi. Çox tez getdi Ramiz sıralarımızdan. Çayla yanama yanama
Vamid müəllim, ustadlardan danışınca mən bir lent yazısına da üst tutmaq istəyirəm. Çünki verilişimizin əvvəlində qeyd etdim ki, yəni Ramiz Hacıyevlə müsahibələrimiz olub, radio verilişləri hazırlamışıq və yaxşı xatırlayıram, 2002-ci ildə idi. Biz Ramiz Hacıyevlə Bir Muğam Dünyamız proqramında görüşdük, yəni onun həyat yaradıcılığı ilə bağlı bir veriliş hazırlamışdıq və bu verilişdə unudulmaz sənətkarımız Azərbaycan ifaçılıq sənətinin çox gözəl bir siması olan Sara xanım Qədimova da iştirak eləmişdi və Sara xanım Ramiz müəllim haqqında bir neçə ürək sözlərini demişdi. Yaxşı olardı ki, elə həmin o lent yazısını da eşidək. Yəqin ki, dinləyicilərimiz üçün də çox maraqlı olar. Elə Sara xanımın da bir daha ruhu şad olsun deyirik biz. Və onun Ramiz Hacıyev haqqında fikirlərini indi biz eşidəcəyik. Bir daha təkrar edirəm ki, bu 2002-ci ildə lentə yazılan verilişdən bir nümunədir. 59-dan bu yana 60-dan Ramizlə mənlə çox gedib rayonlara. Anturaj gedibdi. Çox belə mülayim adamdı, onun atası da müğənni oldu. Beş kişi ağdaşdırdılar bunlar. Birisi musiqi ailəsindən gəlib bu oğlan. Çox ağır, sakit, abırhayalı, böyüklə böyük, kiçiklə kiçik, oxumağı şirin, danışığı şirin. Görürsünüz çiçəyi necə gözəl oxuyurdu. Çox mənim, Ramizlə də çiçək gəlir gözümün qabağına mənim. Yaxşı sənətkardır. Sonra da Azərbaycan Dövlət Konsert Birliyinə ki, bizi köçürtdülər filarmoniyadan, bizi ayırdılar, gərək ayırmaydılar, eybi yoxdur. Orada da bir yerdə işlədik biz. Çox sağ olun, Səadət xanım ki, siz bunları arxivi saxlamışsınız, bax yeri gələndə görürsünüz. Bəli, bu Sara xanımın gözəl çıxışıydı, bizim de eşitdik. Artıq. Bəli. Bizim ox müğənnilərimiz, xanəndələrimiz tarixə çevrilirlər, həyatda bəli. Yoxdurlar. Gözüm nə qədir zəhmətə hər nazını çəkdim Köylüm qəmi yəsiri yəşkinlə mühəyyən oldu Sən bu qədərdə vəfası da deyildin bilirəm mən Zənnimcə səni bu işə təhrik edən oldu Yabalım, abalım Və mən yenə üzümü lent yazılarına tutmaq istəyirəm. Hansı ki, bayaq biz rəhmətli Sara xanımın lent yazısını səsləndirdik, Ramiz Hacıyev haqqında fikir söylədi. Həmin verilişdə Ramiz müəllimin özü ilə bir maraqlı söhbətimiz olmuşdu. İndi yaxşı olardı ki, həmin lent yazısından bəzi məqamları dinləyicilərimizin diqqətinə yetirək və bir daha təkrar edirəm ki, Ramiz Hacıyevlə olan bu müsahibə 2002-ci ildə lentə yazılıb. Mən sənətə başqa bir sənətdən gəlməmişəm. Uşaqlıqdan atam xanəndə olub. Gözüm açıb onu görmüşəm. Uşaqlıqdan sənətə çox böyük həvəsim olub. Radioda böyük xanəndələri həmişə dinləmişəm. Buna görə sənətə böyük həvəsim olduğuna görə Pionir Olimpiadalarından elə sənətə başlamışam. 50-ci ildə Pionir Olimpiadasının qalibi olmuşam. 54-cü ildə Maestro Niyazi Ağdaşa gəlmişdi öz fəaliyyət kollektivlərini yoxlamaq üçün. Orada mənim bir də sözü sevgi oxudu və mənim ifam çox xoşuna gəldiyi üçün məni Hasəf Seynalladına musiqi məktəbinə Seyir sinifinə dəvət elədi. Həmin ildə mən gəldim, ora imtihan verdim, qəbul oldum. Ali məktəbə də daxil oldum, incəsənət institutunda bitirdim. Muğam sinifində oxuyarkən təbii yoldaşlarımın kamançasını alıb çalırdım. Bunu Adəgərə müəllim gördü. Çox xoşuna gəldi, apardı. Mütət Əhmədov bizim Müdürümüz idi vaxtı, Asif Seynalladın musiqi məktəbinin direktoru işləyirdi. Onun yanına ki, Bəsir Hamisinin yaxşı kəmalçı çalmağı da var. Elə hamamca kəmalçı sinifinə də daxil oldum. Yəni, hər iki kursu 59-cu ildə
itirdim. Ramiz müəllim, belə bilirəm ki, bu kamança çalmağın sizin xanəndəlik yaradıcılığınıza da çox mühüm təsir oldu. Əlbəttə. O belədir ki, həm sənə şükürlüsüdən qalan incəliklərini öyrən edim. Eyni zamanda kaman sinifində də o müəllimim yenə muğamın hissələrini öyrədirdi. Muğamı daha dərindən öyrənmək üçün böyük əhəmiyyət olub iki kursda oxumağım. Vahid o günün vesnaya bir cana yetişti. Derdini çeken bu alemde bir anca hasen oldu. Aman aman Ümumiyyətlə, nə qədər Azərbaycan xalqının mədəniyyəti böyük qayğı ilə əhatə olunur, nə qədər milli mənəvi dəyərlərimizə yüksək qiymət verilir, o qədər də bu milli mənəvi dəyərlərin inkişafında yeri, əhəmiyyəti, xidməti olan sənətkarlarımız daim xalqın yaddaşında yaşayacaqlar. Əlbəttə. Bax, belə sənətkarlarımızdan biri də Ramiz Hacıyev idi. Əlbəttə, biz çox sənətkarları bu studiyamıza dəvət eləyə bilərdik. Ustad xanəndələrimizi, ustad ifaçılarımızı, hansı ki, onlar da Ramiz Hacıyevi tanıyırdılar, onunla ünsiyyətdə olmuşdular. Amma, yəni, vaxt çərçivəsini nəzərə alaraq sizləri münasib bildik və təşəkkür edirik ki, sizlər də gəldiniz, öz gözəl xatirələrinizi bizimlə bölüşdünüz, hansı ki, dinləyicilərimiz də bunu eşitdilər və mən verilişin bir məqamında dedim ki, istəkli dinləyicilər Ramiz Hacıyevin həyat və yaradıcılıq yolundan danışarkən, faktları söyləyərkən, onun yaradıcılığını təhlil edərkən siz özünüz şahid olacaqsınız ki, doğrudan da Ramiz Hacıyev unudulmaz bir sənətkardır. Amma fikir var, deyirlər ki, sənətkar haqqında ən yaxşı sözü onun öz sənəti deyir. Və təbii ki, Ramiz müəllimin sənəti də onun unudulmaz səsində öz təcəssümünü tapır. Və bir daha nəzərinizə çatdırıram, istəkli dinləyicilər, bugün studiyamızın qonaqları Respublikanın əməkdar artistləri Tarzən Vamiq Məmmədəliyev və xanəndə Qaraxan Behbudov idi. Bir daha təşəkkür edirik ki, zəhmət çəkib studiyamıza gəldiniz. Xoşbaxtam ki, sanki qanadlı quşam. Bu gün elə xoşbaxtam ki, sanki qanadlı quşam. Elə bil ki, anadan indicə doğulmuşam. Elə bil ki, anadan indicə doğulmuşam. Bu gün mən bilmirəm ki, mən bilmirəm ki, nədir qüssə, nədir qəm. Ax, əziz dost, bugün səninlə görüşmüşəm. Ax, əziz dost, bugün səninlə görüşmüşəm. Biz dəyərli dinləyicilər, beləliklə Azərbaycan Radiosunun efirindən Muğam Dünyamız proqramına ayrılan vaxtımız başa çatır. Bugünkü verilişimizdə unudulmaz sənətkar Ramiz Hacıyevi xatırladıq. Özü də anadan olmasının 80 illik yübreyində yada saldıq bu sənətkarı. Amma etiraf etməliyik ki, Ramiz Hacıyev kimi məlahətli səsi olan və Azərbaycan ifaçılıq sənətinə gözəl töhfələr bəxş edən unudulmaz sənətkarlar yalnız yübreylərində, xatirə günlərində, doğum günlərində deyil, elə həmişə xalqın yaddaşında yaşayır və yaşayacaqlar. Ramiz Hacıyev də o əbədi yaşar sənətkarlardandır. Onun məlahətli səsi Azərbaycan ifaçılıq sənətinin xüsusi bir mərhələsini təşkil edir. Elə bu məlahətli səsin sədaları altında bir daha Ramiz Hacıyevə Tanrıdan rəhmət diləyir. Əziz sənətsevərlər, əziz dinləyicilər, sizlərdən isə yeni görüşlər ümidi ilə ayrılırıq.
Sağ olun, sağlıqla qalın. Səninlə görüşmüşəm, bax əziz dost bu gün səninlə görüşmüşəm. İstəkli dinləyicilər, verilişin müəllifi və aparıcısı Səadət Təhmiraz qızı, rejissor isə Oktay Hüseynov idi. Bugün elə xoşbaxtam ki, sanki qanadlı quşam. Bugün elə xoşbaxtam ki, sanki qanadlı quşam. Elə bil ki, anadan indicə doğulmuşam. Elə bil ki, anadan indicə doğulmuşam. Bugün mən bilmirəm ki, nə deyir bu sənədir qəm. Bugün mən bilmirəm ki, nə deyir bu sənədir qəm. Bax, əziz dost, bugün səninlə görüşmüşəm. Bax, əziz dost, bugün səninlə görüşmüşəm. Ah, əziz dost, bugün səninlə görüşmüşəm. Ah, əziz dost, bugün səninlə.